Pələngilində doğulanların proqnozları. Çevik, çalışqan, cəsarətli və höcət pələng çətin ki, sakit, təmkinli, hiləgər və güclü öküzün qılığına girə bilsin. Çünki onların baxışlarında kifayət qədər ziddiyyət var və bir-birinə güzəşdə getmək fikrindən uzaqdırlar. Deməli, pələng üçün bir qədər çətin olacaq. Bu illərə aid olan insanlar, yəni pələngilinin nümayəndələri, bu videoya baxdıqları zaman, yəni bu videomuzu dinləyən kimi bilməlidirlər ki, zirvələrə yetişmək üçün onları qarşıda yuxusuz gecələr, ağır və nəhəng proseslər, zəngin proseslər gözləyir. Bərbaşdan buna hazır olmaq vacibdir. Vaxtilə etdiyi səhvlərə və günahlara görə peşmançılıq çəkən pələng təxminən Novruzdan etibarən bəraət qazanmağa çalışacaq. Tam olmasa da müəyyən mənada buna nail olacaq. Amma kariyera və maliyyə baxımından payıza qədər onların bəxti az gətirəcək. Öküzün himayəsində yaşayan pələng tez-tez iş üslubunu dəyişəcək, köhnə dostları ilə münasibətlərində soyuqlaşacaq. Səhhətlə bağlı isə hər hansı ciddi problemləri ilərisində gözlənilmir. Ümumiyyətlə, bu adamların uğurlu çağları payızdan start götürəcək. Təxminən ilin son 3 ayında sürətlə öz məqsədlərinə yetişəcək, hədəflərə nail olacaqlar. Yeri gəlmişkən, 2021-ci il elçilik və nişan üçün uğurlu olsa da, toy üçün o qədər də aktiv il deyil. Məndən bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.